tərəfimizdə təbii ki, yeniliklərin gətirməyini davam edirik. Azərbaycana ilk kəz robotik cərrahini gətirmişik. İnşallah bu sayədə inkişaf edəcək Azərbaycanda, layiq görürük. İstəyirik ki, bizim həkimlər nümunəvi olsun dünyada, robotik cərrahiyyədə öz sözlərini desinlər. Biz de bunun için ne lazımsa öz tarafımızdan tabii ki hiçbir şey esirgemeyecek. Bugün Azerbaycan sahiyyəsi dünya sahiyyəsindən demək olar ki artık o rəqabətə girib hətta bir çox sahiyyə sisteminden tam öndəyik. Ve onun təzahürüdür ki bugün Azerbaycanda konferanslar keçirilir ve bu konferanslar artık biz vaxt var idi ki Türkiye'de, Avrupa'da olan kongreslere, konferanslara həsrətlə baxırdıq. Deyirdik görəsən nə vaxtsa Azerbaycanda bir konferanslar olacaq mı? Ve bugündür artık. Netice olarak Azerbaycan'da da Türkiye'de, Amerika'da, Avrupa'da olan konferansların geri kalmayan bir konferanslar keçirilir. Onunla birini biz bugün burada Bakı Sağlıq Mərkəzi ve Səsənov Universitetinin beraber vahiyyəsi olarak hayatı keçiririk. Ve özünüz de gördüğünüz gibi demek olar ki, katılım çok yüksek seviyededir. İnsanların bura həvəslə gelmesi çok büyük seviyededir. Ve evet, bizim bugün buradaki konferansın esas amaçlarından, məqsədlərindən biri akademik olarak insanların bilgi səviyyəsini yüksəltmək olsa da, eyni zamanda da Ulu Öndər, ümumi liderimiz Heydər Əliyevin 100 ilinə həsr olunmuş bir konferans toplantıdır bu. Ulu Öndər Heydər Əliyevin 100 ilinə həsr olunmuş Bakı Sağlamlıq Mərkəzinin və Səsənov Universitetinin Bakı filialının bir yerdə təşkil olunmuş böyük bir konferansımız davam edir. Bu tip konferanslar bir neçə il öncə biz ancaq xaricdə görərdik belə konferansları. Hal-hazırda ölkəmizdə böyük masşetapda bu tür konferanslar təşkil olunur və Ulu Öndərin 100 illiyinə həsr olunmuş fərqli bir konferanslar keçirilir. Və bizim konferansımızda ümumi bir bütün ixtisasları əhatə edən bir konferansdır. Bugün konferansımızın ikinci günüdür. Böyük panellərdə, kardiyocərrahiyyədə, travmatologiya, ümumi cərrahiyyədə bütün mövzular davam edir. Sabah isə farklı mövzularda devam edecek. İnşallah bu tür konferanslarımız devamlı olur.